Tiflisdə etiraz aksiyası keçirilib. Belə ki, insanlar parlament binasının qarşısında Rusiyanın Buça və digər şəhərlərindəki vəhşiliklərinə etiraz olaraq aksiya keçirib. Bu barədə İHA agentliyi məlumat yayıb. Qeyd edək ki, iştirakçılar öldürülən mülki şəxslər kimi əlləri arxaya bağlı şəkildə yerə uzanaraq baş verənlərə öz etirazlarını nümayiş etdiriblər. Həmin görüntüləri təqdim edirik.